hazırladığı kanunu izleyiciləri günün sonu verilişi efirdədir. Bu gün bizim qonağımız AK Partiya sədri Tural Abbaslı olacaq. Mən Tural bəyi canlı almağa çalışıram. Və budur, Tural bəy artıq canlı yayındadır. Hər vaxtınız xeyir olsun Tural Aqibət Xeyal Bey. bəy. Eşidirsiniz məni? Normal səsim gəlir. Bəli. Siz mən necə? Yaxşı işlisiniz? Bəli, mən də sizi yaxşı eşidirəm. Tamaşaçılara xatırladım ki, bugünkü mövzumuz əsasən bu prezident seçkilərindən bağlı olacaq və Tural Abbaslının namizədliyinin qeydə alınmaması ilə bağlı olacaq. Tural bəy, Mərkəzi Seçki Komissiyası bildirdi ki, yəni siz imzaları verdikdən sonra sizin namizədliyinizi qeydə almadılar. Nə səbəb göstəriblər sizə? Zəhmət olmasa tamaşaçılarımıza deyərdiniz bu barədə. MSK bu qərarı öz rəsmi internet səhifələrindən də yayımlayıblar. Yəni orada ümumi göstərilib ki, yoxlama belə deyək, ekspert qrupu tərəfindən yoxlanışdan sonra lazım olan 40 min seçici imzasından daha az imza belə deyək, qaldığı üçün qeydiyyata alınmır. Ümumi bir cümlədir. Amma sonradan biz müraciət eləsək, yəqin ki qərar və ekspert qrupunun rəyini təqdim eləməlidir və orada artıq konkret neçə imza, hansı səhifədən, hansı qüsurlara görə dəqiq göstərilməlidir. Yəni ümumi qərar, ümumi desək, imzalarımızın güya ki 40 mindən daha az olduğu, yəni doğru imzaların, lazımi qaydada verilmiş imzaların belə deyək. Yəni siz necə hesab edirsiniz? Bunu sizin namizədliyinizi istəməyən belə deyək, şəxslər, qüvvələr bunu belə ediblər, yoxsa ki, həqiqətən də belə sizdə bəzi imzalarla bağlı şübhələr var idi, bəzi nəsə belə bir şeylər olub mu? Bilirsiniz, bu Yəni siz istənilən bu bizim ilk tam seçkilərimiz. əminsiniz ki, verdiyiniz 40 min imza həqiqətən də keçərlidir. Anladım. Bilirsiniz, bizim bu ilk seçkilərimiz deyil. İstər parlament, istər digər partiyada olanda biz həm referendum təşviqat qrupu yaratmışıq, həm prezidentliyə namizədlərin imzalarını toplamışıq və buna rəhbərlik eləmişik. Odur ki, təbiidir ki, hər halda, hər prosesdə imzaların doğru olmamağa ehtimalları var. Çünki biz o imzaları toplayarkən hamısına nəzarət edə bilmirik. Məsələn, imza vərəqləri paylanılır və onlar toplanılır, yenidən bizə gəlir. Artıq belə deyək, o imza yığanların bir mənada vicdanına qalır bir çox məsələlər. Amma biz bu dəfə belə deyək də, özümüzün də bir təcrübəmiz var. Yoxladıq və kifayət qədər səliqəli imzalar idi və lazım olduğundan hardasa 3000-ə yaxın, yəni 42900 imza vermişdik. Və olsun lap 2900 səhv, 40002 səhv olmamalı idi. Yəni səhv ehtimalları var, amma qeydə alınmayacaq qədər səhv olacağına inanmıram. Ən azı qeydə alınan digər namizədlərdən imzalarımızın pis və yaxud da belə deyək, etibarsız olduğuna qətiyyən inanmıram. Yəni çünki o namizədlərin bir çoxundan həm təcrübəmiz çoxdur, həm bu işi daha yaxşı bilirik, həm işi həqiqətən də biz həyata keçirmişik. Yəni bir çoxları maşallah bu gün imza vərəqlərini aldılar, 3 gün sonra getdilər, təhvil verdilər və qeydə də alındılar. Amma biz bu ən ilk belə deyək də, İlham Əliyevdən sonra deyəsən ikinci imza vərəqi alan biz idik, amma ən sonda biz təqdim elədik. Yəni bu ağır proses idi. İndi biz, yəni bizim üçün bu qərar texniki qərar deyil. Biz əvvəldən də elan eləmişdik. Bu siyasi qərardır. Yəni orada əgər bizim qeydə alınmağımız siyasi qərarı olsaydı, bizim imzalarımız lazımından da artıq düz çıxacaqdı. Yəqin belə qərar verilib ki, biz qeydə alınmayaq. Odur ki, onda texniki məsələdə artıq imzalar düz çıxmayıb və yaxud hansısa sənədlərdə problem var. Biz bunu siyasi qərar hesab edirik. Yəni MSK-nın hətta öz qərarı yox. MSK-ya diktə olunan bir siyasi qərar kimi qiymətləndiririk. Tural bəy, bax, qeyd elədiniz ki, digər namizədlər siz onlardan təcrübəcə baxımından öndəsiniz, yəni onlar eşidirsiniz Tural bəy. Bəli, dondu. Buyurun. Elədiniz ki, yəni onlardan belə deyək də, daha təcrübəlisiniz və bir məsələ də qeyd elədiniz ki, yəni onlar tez bazar yəni imzanı aldılar, tez yığdılar, verdilər. Yəni necə deyirsiniz? Yəni onların belə deyək imza
toplamalarına, bu şeylere şüpheyle yanaşırsınız. Yani o nəzərdə Biz tutayım. təcrübəli dedikdə bəziləri bunu qarışıq sala bilər. Mən demirəm ki, məsəl üçün, mən onlardan daha öncə siyasətdəyim. Çünki orada bir çox namizədlər hətta xalq hərəkatından bəri gələn insanlardır. Bugünkü mövqelərinə baxmayaraq, baxsanız o tərkibə görərsiniz ki, bir çoxları hətta xalq hərəkatı 89 meydan hərəkatından gələn insanlardır. Biz təcrübəliliyimizi belə deyək də, mən gənclər təşkilatından başlamışam və ən minimumdan, yəni imza toplamaq, qapı qapı getmək, bu işləri görmüşük. Amma inanmıram ki, orada bizdən başqa oradakı namizədlərdən hansısa kimin üçünsə imza yığıb, kimin üçünsə şəkil yapışdırıb, kiminsə müşahidəçiliyini edib. Yəni bu məsələlərin təşkili baxımından daha təcrübəli hesab edirəm. Yəni Yani yoxsa ki, təşkilat baxımından. Təşkilati məsələlər baxımından. Siyasi məsələlər təbii o müzakirə oluna bilər, amma onların da belə deyək, ən azı məndən bir 10 il, 15 il öncə başlamış insanlardır, haqlarını yeməyək. Digər məsələyə gəldikdə ki, şübhə eləyirsiniz, eləmirsiniz. Valla bura Azərbaycandır və heç kim üçün heç nə sir deyil və hər birimizin qohumları istər bugün JEK dediyimiz strukturlarda da işləyirlər, bugün orta məktəblərdə də işləyirlər, bağçalarda da işləyirlər və bizə də təbii ki, informasiyalar gəlir ki, tutalım bələdiyyə üzvləri kimin adına imza toplayıb və yaxud da JEK müdürləri kimin adına imza yığıb. Yəni bu yəqin ki, hər kəsə gəlib Azərbaycanda yaşayan və hətta sizin də yəqin informasiyanız var. Odur ki, bu sir deyil. İndi mən konkret kimisə ittiham eləmək niyyətində deyiləm, amma bilinən bir şeyi də gizlətməyin yeri yoxdur. Yəni əgər siyasi qərar varsa, istənilən halda o adam keçməlidir. Digər bütün məsələlər təfərrüatdır, belə deyək. Əgər siyasi qərar varsa keçməyəcək, bu keçməməlidir. Digər bütün məsələlər təfərrüatdır. Yəni bu qədər bəsit. Bəs sizə belə deyim, imza toplama kampaniyası dövründə kimlər dəstək verdi? Yəni kimlərdən kömək gördünüz? Bilirsiniz, bu məsələdə mən bundan öncə də elan eləmişəm. Bir çox partiyalar, yəni bilirsiniz, mənim özüm və bizim partiyadakı belə deyək, dostlarımız artıq 15 ildən artıqdır, 18 ilə yaxındır siyasi fəaliyyətlə məşğulu və demək olar ki, bir çox partiyalarda, yəni bugünkü bir çox müxalifət partiyalarında həm şəxsi dostluq münasibətlərimiz var, həm müttəfiqliyimiz var. Odur ki, hətta boykot eləyən partiyaların üzvləri, regionlardakı rayon təşkilatlarının üzvləri belə özləri müraciət elədi, biz müraciət etdik və sağ olsunlar. Demək olar ki, bütün partiyaların nümayəndələri dəstək verdi. Bura hətta boykotçular da daxildir. Bu məsəl üçün bu müsavatın da üzvləri var idi, cəbhənin də üzvləri var idi, klassik cəbhənin də üzvləri var idi. Yəni Ümid Partiyası var idi, VHP var idi. Yəni bir çox demək olar ki, VİP-dən Vətəndaş İnkişaf Partiyasından, yəni bir belə deyək, müxalifət arenasında təmsil olunan bir çox partiyaların üzvlərinin dəstəyi oldu. Elə sizin vasitənizlə də onların hər birinə və əgər buna belə deyək, göstəriş veriblərsə də rəhbərlərinə də təşəkkür edirəm. Çünki bir balaca bir həmrəylik göstərişi də oldu yəni bu məsələdə. Təşəkkür edirəm bir daha hamısına. Tural Bey, bəs bax indi bundan sonraki fəaliyyətinizi, yəni necə nəzərdə tutursunuz? Yəni seçki birazdan başlayacaq. Yəni müşahidə eləmək planlarınız var mı? Yəni üzvləriniz seçkidə müşahidəçi olacaq mı? Bilirsiniz, bu məsələdə biz xüsusi bir iş planı hazırlamamışıq ki, məsəl üçün deyək, 5000 məntəqənin 3%-ində, 5%-ində müşahidə təşkil edəcəyik. Bu müşahidə əsasında seçkilərə siyasi rəy verəcəyik və bunu hesabat kimi hazırlayacağıq. Belə bir iş qrafikimiz, planımız yoxdur. Çünki bizim üçün seçkilərin necə keçəcəyi və nəticələri artıq bəllidir. Biz bunu namizədliyimizi vermədən öncə də elan eləmişik. Yəni mən indidən sizə məsəl üçün deyə bilərəm, karusel də olacaq, topa topa bülletenlər də atılacaq, müşahidəçilər məntəqələrdən də qovulacaq, biri digərinin yerinə səs də verəcək. Yəni bütün indiyə qədər olan proseslər təkrar olunacaq. Qeyri-adi heç nə olmayacaq. Əksinə müşahidəni təşkil eləmək, orada hansı insanları, üzvlərimizi belə deyək də, o Əfruzə xanım kimi komissiya üzvlərinin əlinin altına verib zərbə altına qoymaq fikrində deyilik. Amma sərbəst olacaq. Kim istəsə gedib öz məntəqəsində müşahidə apara bilər, nəticə belə deyək, nəticələrə baxa bilər. Yəni bizim üçün biz əvvəldən də elan eləmişdik ki, istənilən seçki bizim üçün, partiyamız üçün bir imkan kimi dəyərləndiririk. Yəni adi günlərdən fərqlidir. Seçki mühitinin yaratdığı bir
atmosfer olur və biz o atmosferdən, o mühitdən istifadə eləməyə çalışırdıq və güman edirəm ki, kifayət qədər də faydalana bildik. Ən azından yəni AK Parti olaraq bu seçkilərə girdiyimizdən, yəni bu kampaniyaya girdiyimizdən daha güclü şəkildə ayrıla bildik. 1 bal, 2 bal, 3 bal olsa belə daha güclü şəkildə çıxdıq deyə düşünürəm. Bundan sonra növbəti bizim öz partiya daxili strukturlaşma, təşkilatlanma məsələlərimizə diqqət artıracağıq və yəqin ki, növbəti seçkilər olacaqsa, yəqin ki, parlament seçkilər, növbəti seçkilər ora yavaş-yavaş hazırlaşmağa başlayacağıq. Ötürü və bəx qeyd elədiniz ki, yəni artıq bu seçkinin bütün nəticələri əvvəlcədən də məlum idi. Yəni hər şey əvvəlcədən məlum olan seçkidə nəyə görə iştirak etmək qərarına gəlmişdiniz? Bəy, bilirsiniz, bu müxalifətin adətidir. Məsəl üçün deyək, 2008-ci ildə də bizə seçkilərin nəticələri bəlli idi. 2009-da referendum biz təşəbbüs qrupu yaratmışdıq. Respublikaçılar təşəbbüs qrupu. Orada da biz nəticələri bilirdik. 2013-cü ildə mən, belə deyək, Milli Şuranın vahid namizədinin vəkili idim. Amma orada da nəticələr bəlli idi. Bilirdik nə olacaq, necə olacaq. 2005-ci ildə də bilirdik. Yəni, bu sual daha çox bunu oxşayır ki, yəni öləcəyimizi biliriksə niyə yaşayırıq? Yəni baxın, seçkidir, nəticə bəllidir, amma biz qeydə alınsaydıq həftədə 3 dəfə ictimai televiziyanın canlı yayımında ən azı 6 dəqiqə efir vaxtı olacaqdı. İnsanlara müraciət eləmək imkanı olacaqdı, insanlara söz demək imkanı olacaqdı, təqdimat imkanı olacaqdı və yaxud da dövlətin qəzetlərində bizim fikirlərimizin, platformalarımızın, şüarlarımızın yayımlanma imkanı olacaqdı. Seçki mühitinin yaratdığı imkanlardan istifadə edib regionlarda maneəsiz görüşlər keçirə bilərdik. Yəni şərt deyil ki, illa da prezident seçiləcək, çünki bilirik nədir, nə deyil. Amma bunun yanında gətirdiyi bir çox dividendlər var ki, onlardan istifadə eləmək lazımdır deyə düşünürəm. Onda bir sual verim. Necə olur ki, bu gün boykot eləyən partiya referendum seçkiləri də gözlənilmədən elan olunmuşdu da 2016-cı ildə səhv eləmirəmsə sonuncu referendum. O da gözlənilmədən elan olunmuşdu. Bu gün boykot eləyən partiyalardan biri getdi imza vərəqlərini götürdü, 40 min imza yığdı və təqdim elədi. Heç onda demədi ki, mən hazırlıqsız yaxalandım, heç referendum müzakirəsi bizlə müzakirə olunmadı, bu seçkilər ədalətsizdir. Və güya həmin o boykot eləyən partiya inanırdı ki, o təşviqat qrupu qeydiyyatdan keçsə referendum qarşısını alacaq. Yox. Bəs onda o hansı niyyətlə getmişdisə, biz də o niyyətlə getmişik. Yəni və yaxud da eyni partiyalar 2015-ci ildə nə deyə parlamentə namizəd irəli sürmüşdülərsə, hətta 60 dairə elan edirdilər filan. Yəni BM seçiləcəklərinə əmin idilər. Yəni bu hakimiyyət gələn gündən bu günə qədər eyni sistemlə seçki keçirir, nəticələri özü müəyyənləşdirir. Müxalifət birində iştirak eləyir, birində eləmir. Birində eləyir, birində eləmir. Yəni inanır ki, yox, bu dəfə hakimiyyət vicdanlı davranacaq və ədalətli seçki keçirəcək. Mən gedim bunda iştirak eləyim. Növbəti dəfə deyir, yox, bu dəfə yuxuda görmüşəm ki, vicdansız olacaqlar, boykot eləyim. Yəni bir məntiqi yoxdur axı bu yanaşmanın. Ya ümumiyyətlə heç bir seçkidə iştirak eləməmə sən ki, mən bu hakimiyyətin keçirdiyi seçkiləri tanımıram, ya da ki, hamısında iştirak edir. Turabey yayından getdi. Turabey, deyəsən, texniki problem yarandı sizdə. Zəhmət olmasa bir daha qoşulmaq üçün cəhd edin. Deyəsən, problem yarandı. Deməli, tamaşaçılara bir daha xatırladım ki, bizim hal-hazırda qonağımız AK Partiya sədri Tural Abbaslıdır. Tural bəylə biz seçkilər barədə danışırıq. Qeyd edək ki, Tural Abbaslı prezidentliyə namizədliyini vermişdi. Amma onun namizədliyi qeydə alınmayıb. Bu günlərə bu mövzu ətrafında Tural Abbaslı ilə müzakirəmizi davam etdirmək istəyirik və Tural Abbaslıda deyəsən texniki problem yarandı. Yəni tamaşaçılara xatırladım ki, bu canlı yayımda bu kimi hallar baş verir. Yəni ona görə bizi ümid edirəm başa düşərlər. Mən indi Tural Abbaslını yenidən
Mən Turabəyi yenidən canlı yayına almağa çalışacağım. Bəy, Tural Bey, indi canlı yayımı alıram sizi. Bir neçə saniyə yəqin ki, boşlasın. Texniki problem yarandı. Yəni, tamaşaçılara hatırladığım Evet. canlı yayım zamanı belə problemlər təbiidir. Buyurun, Tural Bey, fikrinizə davam edin. Yani fikrimi tamamladım ondan bağlı ki yani yine qeyd edirəm. Sadəcə, mən bilirsiniz, siz dediniz ki, yəni, bir gün bu qərar verirlər, bir gün bu qərar verirlər. Yəni, mən də bu prosesləri belə deyim, müşahidə eləyirəm artıq 2003-dən 2005-dən. Adətən bilirsiniz hansı halda seçkilərə müxalifət gedir. Yəni müxalifətin birliyi yaranan zaman, yəni birlik yarananda belə deyək, xalqın aktivliyi, siz özünüz də görmüşsünüz və o birliyi yaradanlardan, o aktivliyi yaradanlardan da biri olmuşsunuz. O zaman belə deyək, seçkiyə gedirlər. Amma ki belə baxırlar, belə deyək, aktivlik yoxdur, birlik perspektivi yoxdur. O zaman seçkini boykot eləyirlər. Və onda adını qoysunlar da desinlər biz bir araya gələ biləndə, insanları belə deyək, cuşa gətirə biləndə seçkiyə gedirik. Yox, bir araya gələ bilməyəndə, insanları cuşa gətirə bilməyəndə seçkiyə getmirik. Yəni bununla arqumentləşdirsinlər. Yoxsa deməsinlər ki, yox İlham Əliyev demokratik seçki keçirmir deyə biz getmirik. Bu seçki tamaşadır, bu seçkinin nəticələri bəllidir. Güya ki bundan qabaqki seçki başqa cür idi. Güya ki seçki bunda seçki mühiti yoxdur. Seçki qanunvericiliyi pisdir. Komissiyaların tərkibi paritet bölünmüyüb. Güya ki bundan öncəkində bu prinsiplər var idi. Yəni ən azından sizin kimi səmimi olsalar, yəni bizim belə deyək də əks fikirli insanların da belə qınağına rast gəlməzlər. Yəni mən düşünürəm ki biraz səmimiyyət də önəmlidir siyasətdə. Yəni ən azından biz səmimi olduğumuzu düşünürük. Yəni mən namizəd olaraq elan eləyirdimsə ki biz bilirik seçkinin nəticələrini, bizim məqsədimiz tutalım budur, budur, budur. Yəni ən azından mən səmimi idim insanlarla, seçicilərlə və bu gün də səmimiyəm. Yoxsa biz indi mühit görmürük, filan deyil və keçən səfər iştirak elə. Gəl, növbəti onda bəyan eləsinlər ki, belə bu gün boykot qərarı verən partiyalar bəyan eləsin ki, növbəti parlament seçkilərində biz iştirak eləməyəcəyik. Onda mən onların səmimiyyətinə inanacağam. Yəni desinlər ki, növbəti parlament seçkilərində bizim heç birimiz heç bir dairədən namizəd verməyəcəyik. Çünki inanırlar ki, növbəti parlament seçkilərində İlham Əliyev daha demokratik insan olacaq və demokratik seçki keçirəcək. Yox, onda bəyan eləsinlər indidən ki, parlament seçkilərinə də qoşulmayacaq, qatılmayacaq yəni. Tural Bey, bəs sizin cəmiyyətdə belə deyək də, partiyanız belə deyək də, yeni partiya kimi təqdim olunur. Sizin partiyaya, sizin hərəkata yeni hərəkat, yeni partiya demək olar mı? Yəni buna Bəy, siz... baxır buna hansı aspektdən yanaşırıq. Əgər Yəni partiya partiya yenidir, yəni 2 ildir yaranıb. Amma belə deyək də, mən də görmüşəm ki, yeni partiya kimi, yeni qüvvə kimi təqdim olunur. Amma belə deyək də, sizin hamınız özünüz siyasətdə olmuş adamlarsınız. Yəni siz də, Əhəd bəy də, Cavid də, Rüfət də, yəni həbslər görmüşsünüz. Yəni əf fərziyyəsi yazmadan həbsdən çıxmışsınız, mövqeyinizə dayanan yəni, hamınız, yəni ətrafınızda olanlar bir çoxlardan görmüşsünüz ki, əf yazıb çıxırlar. Amma siz orada olanda da, həbsdən çıxanda da mövqeyinizi qoruyub saxlamışsınız. Sonra belə deyək də, indi mövqeyinizdə bir dəyişiklik falan oldu. Bunu istəyər deyən deyəsiz Ben ki, ne değişikliği oldu yəni mövqeyimde onu siz bile. Tural Bey, yəni yəni ki bir yerdə addımladığınız yəni demirəm siz nəsə adamlardan fərqli belə deyək də fikir səsləndirirsiniz, fərqli münasibət səsləndirirsiniz ölkədə baş verənlər bir qədər Bizdə bir məsələ qaraldı var. bir Bilirsiniz, qədər bizdə baxın, biri var xətti dəyişmək. Məsəl üçün ya iqtidarsan, hakimiyyətdəsən, ya müxalifətdəsən. Yəni düşərgəni dəyişmək budur. Ya da ki metodları dəyişməyi təklif edirsən. Yəni ki 25 ildir eyni metodlarla, eyni şüarlarla, eyni təkliflərlə və hətta eyni insanlarla eyni seçicinin qarşısına gedib fərqli nəticə əldə eləmək olmur. Mən məsəl üçün deyək də müxalifətdə mən və ətrafımdakı gənclər, dostlarımız, bizim partiyanın funksionerləri ən gənclərdən sayılır. Bizim artıq 18-17 il
müxalifət stajımız var. Biz daha neçə il müxalifətdə qalmalıyıq? Yəni baxın, bu gün müxalifətdə olan bizim siyasi partiyalar zamanında hakimiyyətdə olanda Azərbaycanda 92-93-cü illərdə Putin hələ siyasətdə yox idi. Rəcəb Tayyib Ərdoğan siyasətdə yox idi. Kanadanın baş naziri ümumiyyətlə orta məktəbə gedirdi. İtaliyanın baş naziri, keçmiş baş naziri bağçaya gedirdi. Yəni bu məsələləri baxın, biz hələ də yerimizdəyik. Yəni bizim belə deyək, bəlkə də əlinə konfet verdiyimiz siyasətçilər bu gün qonşu dövlətdə Gürcüstanda, tutalım lap Ermənistan Hindistan'da, diğer Avrupa devletlerinde devlet idare edilir, ama biz hele de muhalefetteyiz ve hele de 92-93. Yıllardaki hadiseleri müzakere edilir. Kim kime ne dedi, kim kimin kabinetine gitti, kim kimin tapşırığını yerine getirmedi, hele de kalmışız orada. Yani biz değişikliğiz, insanlara maraqlı değil ki sen neyinem sen 25 yıl bundan qabaq. İnsanlara maraqlıdır ki bugün siyaset netice versin, insanlar evine çörek yaparsın, insanların iş problemi olmasın, təhsil problemi, səhiyyə problemi olmasın. Yani bunu unutmuşuq. Biz artık müxalifətçiliyə o qədər öyrəşmişik ki, elə bilir bizim missiyamız budur. Yəni bizim əslində elədiyimiz müxalifətçilik də deyil. Çünki əgər bizim burada elədiyimiz müxalifətçilikdirsə, Türkiyədəki CHP-nin elədiyi nədir, MHP-nin elədiyi nədir, Avropadakı, Amerikadakı müxalifətin elədiyi nədir? Biz burada dissident hərəkatı davam elətdiririk. Yəni hakimiyyət bizi tərəf müqabilə hesab eləmir. Prezident çıxır deyir ki, bizdə müxalifət yoxdur. Yəni biz sistemdən, hüquqdan, prosesdən kənarda bir belə deyək, yarı qeyri-liqal bir təşkilatlar kimi fəaliyyət göstəririk. Büdcədən maliyyələşmirik, üzvlərimiz heç hardan maaş almır, müxalifətçilər seçim qarşısında qalır, ya çörək ya əqidə. Yəni bununla insanları siyasətə cəlb eləmək olmaz. İnsanları sən seçim qarşısında qoya bilməzsən ki, gəl müxalifətə qoşul və ac yalavac 20 il otur. Belə olmur. Yəni artıq sistemi dəyişməyə cəhd eləmək lazımdır. Yoxsa eyni 20 ildir növbəti seçkiləri gözləyir. Mənim saçım başım ağarıb. İndi nə qədər olacaq bu? Yəni metodu dəyişmək lazımdır. Robert, siz deyirsiniz ki, yəni metodu, siz elə bir metod təklif edirsiniz ki, artıq bu metoddan sonra, yəni siz yəni bunu deyirsiniz siz. Metoddan sonra nə bəy, səsiniz qırıldı. Ha, yəni deyirsiniz ki, siz təklif elədiyiniz metoda görə, siz Aha. yaxın zamanlarda belə deyək də, hakimiyyətə gələcəksiniz. Yəni nə təklif Bəy, bakın. Söhbət hakimiyyətə gəlməkdən getmir. Hakimiyyətə gəlmək üçün biz bugün müxalifət partiyaları olaraq ayağa qalxmalıyıq. Biz müxalifət partiyaları olaraq xalqın içinə çıxmağa bir şərait yaratmalıyıq. Bizim resurslarımız yaranmalıdır, imkanlarımız yaranmalıdır. Yəni hakimiyyətə gəlmək elə sadə deyil. Çıxdım, miting elədim, oradan da hakimiyyətə gəldim. Belə olmur, mümkün deyil. Belə olsaydı 2003-cü ildə mənim, yenə qeyd edirəm, 2003-cü ildə mənim əlimdə polis qalxanından polis dubinkası, dəyənəyi var idi və mən vuruşa vuruşa azadlıq meydanına qədər getmişdim. 2005-ci ilin 26 noyabrında Qələbə meydanında ən son oranı tərk edən insan nəticə vermir. Yəni bunun bir alternativ yolları müzakirə olunmalıdır. Yəni bu gün baxın, müxalifətçilik artıq söyüş həddinə, təhqir həddinə gətirilib çıxarılıb. Yəni mən belə siyasətlə məşğul olmaq istəmirəm ki, mən kimisə söyüm, o məni söysün, mən onu təhqir edeyim, o gəlsin mənim ailə üzvlərimi tutsun, ailə üzvlərimə təzyiq eləsin ki, sən onu boşa, sən bunu. Yəni bu siyasət dili deyil, bu siyasətin ritorikası deyil. Hətta bu gün belə deyək, bu oğru aləmi deyilən aləmdə belə bu qədər qarşı durma, bu qədər konflikt, bu qədər düşmənçilik yoxdur. Yəni baxın, bu gün Türkiyədə müxalifətçi bir partiyanın rəhbərinə bir
Xəstəlik baş verəndə prezident zəng eləyir, baş nazir ziyarət eləyir. Amma düşünün bir anlıq, indi tutan bizdə Allah şəfa versin, Səgənbərin səhhətində problem yarandı. Və düşünün bir anlıq elan eləsəydilər ki, İlham Əliyev Səgənbərə zəng elədi və səhhətinlə maraqlandı. Bugün Facebook-da bizim bütün o müxalifət dediyimiz kəsim Səgənbərə satqın elan eləyəcəkdi. Niyə səhər prezident zəng eləyir? Və kim zəng eləsin? Trump zəng eləyəndə daha yaxşı olur. Və yaxud da Fransanın prezidenti zəng eləyib maraqlansa bu daha yaxşı. Yəni bizdə baxın bu gün əgər müxalifətlə hakimiyyət bir masa arxasına Yani gəlib hansısa məsələni müzakirə eləyənmirsə bu nəyin danışığıdır? Türkiyənin, yani o insanlar həmişə olacaq. Türkiyənin özündə belə, yani eləyəndə CHP-nin Dəniz Baykalı Türkiyə hökuməti Almaniyaya müalicə göndərdi. Orada da gruplar var idi ki, deyir də bunun əlaqəsi var, bu hamısı, bu Neçə hər yerdə faiz? olur. Bəy. Neçə Bu hər yerdə. faiz? Faiz fərqi var da, faiz fərqi var. Bugün baxın, biz gedib Amerika səfirindən görüşürük və çıxanda fəxrlə deyirik ki, Azərbaycanın daxili problemlərini müzakirə elədik, demokratiyanın vəziyyətini müzakirə elədik, seçkinin durumunu müzakirə elədik. Düzdür ya yox, Amerikan səfiri, Fransanın səfiri, İngiltərənin səfirindən müzakirə edib, fəxrlə müsahibələr veririk qəzetlərə, televiziyaya. Amma bugün hansısa müxalifətçi desə ki, mən məsəl üçün prezidentlə bir dəyirmi masa arxasında oturub və hər hansı bir nazirlə dövlətin daxilindəki demokratik vəziyyəti müzakirə elədik, seçkini müzakirə elədik, o dəqiqə həmin müxalifətçini satqın, dönük belə adlarla çağıracaqlar. Yəni bu təfəkkür nə təfəkkürdür? Bu nə yanaşmadır? Mən baxın, əgər hər bir adam müxalifətin oponenti hakimiyyətdir. Hakimiyyətin də oponenti müxalifətdir. Əgər bunlar bir masa arxasında oturub disput apara bilmirlərsə, müzakirələr eləyə bilmirlərsə, bu hansı siyasətdən söhbət gedir? Yani burada günahı siz kimdə görürsünüz? Yani bir Günah masa... hər iki tərəfdə var. Bəy, baxın, günah bir. Birinci günah təbii ki, hakimiyyətdədir. Yani Çünki hakimiyyət, baxın. Bəy, muhalefet liderler buyurun. deyir ki biz Baxın. diyaloga hazırız. Baxın, bəy, Gelsinler. Yani İlham hakimiyyət Əliyev hiç vaxt adi debata belə gəlmir de. Yani adizene yani ki prezident seçkilər dövründə artık dördüncü dəfədir. Yani büyük ihtimalla yenə de iştirak edemez. Yani buradan görünür ki Abi yani Bey, Cemil burada Həsənli bizim hakkımızda Meydan TV'ye müsahibe vermişti. Bizim de cevap hukukumuz var idi. Güya Meydan TV onu təmin eləməliydi. Cemil Həsənliyə dediler ki, Tural Bey'le debata çıx dedi. Yox, mən çıxa bilmərəm. Ha, muhalifət lider özünü belə aparsa prezidenti deyil aparacaq da. Cemil Həsənli deyir ki, onlar gənclər, mən onlarla necə debata çıxım? Əgər bugün əlində heç bir resursu olmayan, heç bir təzyiq imkanları olmayan müxalifət lideri deyirsə ki, mən onlarla söhbətə hazır deyiləm. 20 ildə hakimiyyətlərində milyardları olan prezident gəlməyəndə eyni şeydir, eyni təfəkkür deyilmi bəy? Baxın, burada günah birinci hakimiyyətdədir. Çünki o hakimiyyətdir, güc onun əlindədir, məsuliyyət ondadır. Diyaloq mühitini o təklif eləməlidir, o yaratmalıdır. İkinci günah da, baxın, müxalifət partiyasının biri gedir, deyir, diyaloq yaxşıdır. Getməyən o dəqiqə onu satqın elan edir. O biri gedib, bu biri getməyəndə bu onu satqın elan edir. Yəni, baxın, deyir ki, biz gedib orada predmetsiz danışırıq. Qardaş, get denən predmetli danışaq. Söhbət burada gizli diyaloqdan getmir. Diyaloq dərin masa qoy canlı efirdə verilsin. Çağırsınlar Kanal 13-ü desinlər, bəy, bax biz gəlmişik prezident aparatından və yaxud hansısa nazirlə müxalifət rəhbərləri dövlətin daxili problemlərini müzakirə eləməyə gəlmişik. Gəlin canlı göstərin. Canlı verin, qoy xalq görsün ki, burada heç bir separat danışıqlardan, heç bir alverdən, heç bir satqınçılıqdan söhbət getmir. Şəxsən mənim başda tutalım İlham Əliyev olsun, Oqtay Əsədov olsun, Artur Əsilzadəsi olsun, hamısına deyə müxalifət kimi, hamısına deyəcək sözlərim var. Yəni mən tutalım Amerika səfirinə deyirəm ki, bizdə bu problemlər var. Mənə bilirsiniz nə deyirlər? Biz bunu cənab prezidentin nəzərinə çatdırarıq. Ya qardaşım, sən niyə çatdırırsan? Elə özüm deyərəm də. Yəni bu bilirsiniz səfirliklər müxalifətlə hakimiyyət arasında bir vasitəçi olub. Bu niyə bu vəziyyətə gəlməlidir ki? Biz niyə özümüz aramızda danışa bilməyək ki? Yəni canlı yayımda qoy olsun. Əgər kiminsə şübhəsi varsa canlı yayım verilsin. ASTV ictimai televiziya versin. Mənim şəxsən xalqdan, ətrafımdan, dostlardan gizlədəcəyim heç nəyim yoxdur. Yəni arxada və yaxud da belə deyək, qapalı qapılar arxasında nə danışıramsa üzdə də onu danışıram. Mənim qorxum, çəkim və yaxud da hansısa bir məsələm yoxdur. Ancaq onu bilirəm ki,
Bu dövlətin problemləri istər siyasi, ictimai, hüquq, təhsil, hamısı bu dövlətin daxilində həll olunmalıdır. Yəni baxın, bu gün İlqar Məmmədovun azad olunması, Fuad Qəhrəmanlının azad olunması, Seymur Həziyevin azad olunması, hamısı beynəlxalq təşkilatlar tərəfindən bizim hakimiyyətə, dövlətə dirətilir ki, bunu bırax. Hətta qərarlar verilib, hətta təzyiqlər olunur. Amma nəticədə bunları həbs elətdirən də bu hakimiyyətdir. Yəni bunları azad elətdirən də bu hakimiyyət olmalıdır. Niyə biz vasitəçilərlə danışırıq? Niyə biz dəvət eləmirik ki, qardaş gəl otur. Bu Seymur Həzinin günahı nədir? Bu Asif Yusifliyin günahı nədir? Bu Qarabağ qazisinin ayağının biri də yoxdur. Bunun günahı nədir ki, orada yatırdırsan? Və yaxud da İlkin Rüstəmzadə hansı günah eləyib ki, 5 ildir gənc yaşında o türmələrdə çürüməlidir? Yəni bunu mən niyə rahatlıqla tutam Avropaya, ATƏT filanə deyə bilərəm, amma məsəl üçün Əli Həsənova, Ramiz Mehdiyevə desəm satqın olaram. Yəni siz elə bilməyin, mən bunu Gəlmirlər danışırdım, axı sizə onlar. Və deyirəm. axı onlar gəlmirlər görüşə. Mən məsələn Bəli. onlar Baxın, səhv hatırlamıramsa əgər 2016-cı ildə sonuncu dəfə nəsə bir diyaloq təklifi Beynəlxalq olmuşdu. mətbuat mərkəzində bəli Ha. olurdu. Yox. İndi ora gedən və getməyənləri analiz edin və fikirləşin, getməyən niyə getmək? Niyə, nə arqumentlə getməyib? Yəni adam, baxın, bu gün yenə qeyd eləyirəm. Bu gün müxalifət liderləri var. Sizdə də yəqin o problem var. Bir müxalifət liderindən canlı yayıma qoşulmaq üçün nə qədər əziyyət çəkirsiniz? Yok bizde sözün açığı yoktu yani. Ha. İstediğimiz adamı koşabiliriz. Olsun Doğrudan. be. Yani bakın, bugün adam çağırır diyaloga ve tutalım biz gitmiyoruz. İkinci defa niye çağırsın? Pul onda, güc onda, polis onda, her şey onda. Çağırır gelmişsen diri hiç gelme. Mənə belə də xoşdur. Gedərəm, kürümü verərəm Avropaya. 3 milyard pulu Avropa belə deyək, siyasətçilərinə paylayaram. Avropada problem olmaz. Mən eyni sözləri bu yaxınlarda biz namizədlər olaraq ATƏT-in Parlament Assambleyasının müşahidə missiyasının rəhbəri var idi. Bir xanım deputat Portuqaliyadan. Ona da qeyd elədim. Dedim, valla siz burada bizdən neqatifləri alıb yazırsınız, sonra gedib oturub hakimiyyətlə bizim üzərimizdən alver eləyirsiniz. Ondan sonra özümüz həll eləyərik də məsələ. Yəni bugün mən şəxsən nə Avropa Birliyi, nə Avropa Şurası, nə ATƏT heç birinə inanmıram. Yəni baxın, bu adi bir test eləyək. 11 apreldə seçkilərin nəticələri bəlli olacaq. Görün 11 apreldən sonra nə qədər Avropa dövləti, ABŞ, ATƏT, görün kimlər təbrik eləyəcək və sizə əmin edirəm ki, bu demokratiyaya doğru növbəti bir addım olacaq bu seçkilər. Yəni bilirsiniz, vəziyyət budur. Amma biz deyirik, yox, nə danışırsınız? Avropadan gələn hər şey gözəldir, daxildən gələn hər şey satqınlıqdır. Biraz bu məsələlər artıq öz həllini tapmalıdır məncə. Tura bəy, siz yeni partiyasınız da, siz necə hesab edirsiniz de o deyənlərdənsiniz ki, yəni ənənəvi müxalifət partiyaları müxalifəti monopoliyaya alıblar. Bəy, mən demirəm, Cəmil Yox, Həsənli deyir. belə Mən deyənlər var. kiməm Siz ki, mən ya Cəmil Həsənli deyir ki, kim verib onlara lisenziyanı? Bizə müraciət eləməyiblər. Və yaxud da digərləri deyir ki, filan kəs kimdir? Yəni bəy, mənim heç kimin lisenziyasına ehtiyacım yoxdur. Hətta bu gün bizi Yox, tam lisenziya, yəni siz deyirsiniz ki, yəni sizə bu dəqiqə mane, kimsə mane olurmu ki, belə deyək də, siz hökumətə real müxalifətlik göstərəsiniz, alternativ olası. Yəni sizin belə bir probleminiz yoxdur ki, yəni onu soruşuram. Mane nəyə deyilir? Mane olub gəlib ayağımızdan tutmurlar və yaxud da qolumuzdan tutmurlar. Maneçilik nəyə deyilir? Baxın, öz Çünki, resurslar. yeni yaranan təşkilatların, yəni əksər yeni yaranan təşkilatların, və yaxud hansısa bir belə deyək də, siyasi lider olmağa cəhd edən insanların biz görürük ki, çoxu o kimi arqumentlər gətirirlər. Sadəcə olaraq sizin də fikrinizi bilmək istəyirdim bu Yox, məsələdə. Xəyal bəy, siz mən məsəl üçün o partiyamızdan ayrılandan bu yana və yaxud da o həmin o ayrılma mərhələsinə baxın, görün ki, mən bunun üzərində PR qurmuşam ya yox. Yəni biz heç vaxt özünə müxalifət deyən heç bir qüvvəyə, heç bir partiyaya, heç bir təşkilata üzərinə hücum eləməmişik. O davadan siyasi dividend qazanmağa çalışmamışıq. Hətta bizim tutalım bizə qarşı haqsızlıq olduğunu düşündüyümüz məsələləri belə çox şişirtməmişik, qabartmamışıq. Bizim yəni müxalifətlə müxalifətçilik eləyərək dividend qazanmaq kimi bir arzumuz, istəyimiz yoxdur. Yəni biz burada siyasətlə məşğul. Amma hə, kimsə bizə nəsə deyəcəksə, təbii ki öz sualına layiq cavabını alacaq.
Yəni bu başqa, deyə bilərlər ki, bəy siz də konfliktə girmisiniz. Biz həmişə cavab verən tərəf olmuşuq. Biz heç vaxt hücum eləyən tərəf olmamışıq. Baxın, bu gün durub AK Parti niyə müxalifət partiyasıdır? Bunlar hardan çıxdı deyə yazan müxalifətçilərə demək lazımdır ki, bəy, AK Partiyanın olub olmaması Azərbaycanda avtoritarizmin yaranmasına təsir eləmir. Sən bu enerji və hakimiyyətə qarşı yönəld, rüşvətxor nazirlərə qarşı yönəld, rüşvətxor məmurlara qarşı yönəld, haqqını yiyən məmurlara yaz. Amma enerjilərini yönləndirirlər. Adam sayırlar, bəy, filan tədbirə biz mi çox gəlmişdik, filan kəs mi çox gəlmişdi? Filan tədbirdə mən çox danışdım, filan kəs çox danışdı. Filan tədbirdə filan partiyanın lideri birinci danışdı, mən ikinci danışdım. Yəni bəy, bilirsiniz, mən bunun mətbəxindən gəldiyim üçün bu məsələləri ən xırda detallara qədər bilirəm. Sadəcə olaraq indi hesab eləmirəm ki, bunlar məqbuldur bu məsələləri danışmaq. Yəni hədəf yayınıb. Hədəf bilirsiniz bu gün nədir? Müxalifətdə birinci olmaq. Mənim müxalifətdə birinci olmaq kimi arzum, sevgim, istəyim yoxdur. Partiya yaranırsa, hakimiyyətə gəlmək uğrunda mübarizə aparmalıdır. Öz aralarında biz ana müxalifəti, ikinci, Azərbaycanda nə ana müxalifət, nə ikinci müxalifət. Azərbaycanda var hakimiyyət, bir də var sistemdən kənar heç bir resursu olmayan və gündə əzilən, döyülən, söylən müxalifət. Vəssalam. Yəni bunu aradan qaldırmaq lazımdır. Baxın, biz prezidentliyə namizədlərin mən vəkili olmuşam, qeyd elədim. Adi bir polis nəfəri, tutalım çavuşu, prezidentliyə namizəd, müxalifətin namizədini gəlib yuxarıdan aşağı davrana bilər, gəlib kabinetini təpiklə aça bilər. Yəni bu səviyyəyə endirilib. Biz bunu təzdən qaytarmalı. O polis nəfərinə, o JEK müdürünə, o məktəb müdürünə başa salmaq lazımdır ki, müxalifət də dövlətin tərkib hissəsidir. Yəni müxalifətçilik terroristlik demək deyil, müxalifətçilik düşmənçilik demək deyil və dövlətə müxalifət deyilik. Biz hakimiyyətə müxalifətik. Yəni bu gün bir çox məmurlar, polislər filan elə bilir ki, biz dövlətçiliyə qarşı çıxırıq. Yəni özü də bizə deyiblər. Yəni bunu hamı bilir. Biz onlara izah eləyə bilmirik ki, qardaş, biz dövlətçiliyə müxalifət deyilik. Biz hakimiyyətə müxalifətik. Prezidentə müxalifətik, nazirlərə müxalifət, bayrağa, gerbə, himnə biz bunlara müxalifət deyilik. Yəni bunları aradan qaldırmaq lazımdır. Xalqın etimadını qaytarmaq lazımdır. Filan yerə qədər gəlin, filan yerdən biz aparacağıq. Şuarların artıq zamanı qurtarıb. Tural Bey, deməli bildiyiniz kimi seçkilər boykot edən müxalifət qrupu mitinglər edir. Yəni sizin bu mitinglərə münasibətinizi bilmək istəyərdim. Mən bu məsələdə bilirsiniz necə? Yəni o partiya var, partiyanın rəhbəri var, partiyanın üzvləri var və bunlar analiz eləyirlər. Bunlar elə gəlir ki, bu miting daha faydalı bir mübarizə metodu və mitinglərini eləyirlər. Bizim bu mitinglərin faydalı olub olmamasından bağlı özümüzün fikirlərimiz var. Amma mən əminəm ki, onlara maraqlı deyil. Necə ki, onların da fikirləri mənə maraqlı deyil. Ona görə özləri bilə partiyaların, qərarların, qoy eləsinlər, qoy öz xəttlərini yürütsünlər. Yəni mən bu gün durub onları səhv eləyirlər, düz eləyirlər, özləri bilər. Onun müsbətini də, mənfisini də onlar alacaq. Yəni mən də eyni şeyi onlardan gözləyirəm. Yəni bizim qardaş səhv qərarımız, düz qərarımız bizimdir. Yəni Allah yollarını açıq eləsin. Yəni tək onlar o meydanda 20 min, 25 min, 30 min adam yığsınlar. Baxın, bəziləri deyir ki, məsələn mən çox istəyərdim ki, biz olmasaq belə, digər hansısa müxalifət partiyası 100 minlik bir miting yığsın, ölkədə vəziyyəti dəyişsin, hətta hakimiyyətə gəlsin və prezident olsun. Mən əminəm ki, o gəlsə, bugünkü hakimiyyətdən daha demokratik rejim olacaq və mənim bir müxalifət partiyası kimi onunla mübarizəm daha rahat olacaq. Odur ki, mən qısqanclıq eləyim. Ay güya ki, o hakimiyyətə gələndə mənim yolumu kəsir. Yox. Yəni qoy eləsinlər, mənim fikrim özləri bilər. Yəni öz qərarlarıdır. Təbii ki, yenə qeyd edirəm. Bizim fikrimiz var. Amma bizim fikir əminəm ki, onlar üçün maraqlı deyil. Və odur ki, səsləndirməyi artıq bilirəm. Allah yollarını açıq eləsin. Bəs sizin özünüzün necə, yəni metodunuz nədir? Yəni partiya olaraq, yəni hakimiyyətə iddialısınız. Yəni siz necə deyirsiniz? Yəni oturub durub gözləmək lazımdır ki, yəni hakimiyyət loyallaşa bilər, hakimiyyət yumşala bilər. Bəy, Yoxsa ki, hansısa təsir qətiyyən. vasitələrindən hakimiyyətə təsir eləmək istəyirsiniz? Yo yo qətiyyən bəy, biz əgər o fikirdə olsaydıq ki, oturaq gözləyək ki, nə vaxt dünyada beynəlxalq vəziyyət dəyişəcək, Ukraynadan sonra Gürcüstan, ondan sonra bizik, İranlı, İrandan sonra biz. Yəni biz artıq illərdir bunu eşitmişik. Biz bunu
Buna inanmadığımız üçün zaten seçkilərə qatıldıq. Biz bilirik ki, ən pis hərəkət istənilən hərəkətsizlikdən daha yaxşıdır. Qoy bu mitinglər eləsinlər, mən əleyhinə deyiləm. Aktivlik yaratsınlar, siyasi aktivlik olsun, cəmiyyətdə bir canlanma olsun və sabah mən məsəl üçün lazım bilsəm ki, miting eləmək faydalıdır, biz o qərara gəlsək və o güclü olsa miting də eləyəcəyik və yaxud da piket qərarı versək ki, bugün piket lazımdır, onu eləyək. Yəni, baxın, ən pis fəaliyyətsizlikdir, yenə qeyd eləyirəm. Yəni, odur ki, mən hərəkətin tərəfdarıyam, tək hərəkət olsun, hərəkətlilik olsun, amma təbii ki, köhnə illərdən, keçmiş illərdən nəticə çıxardaraq hərəkətliliyi olsun. Yoxsa ki, eyni şeyləri təkrar eləyə, eyni şeyləri təkrarla olmur. Baxın, bugün birgə miting deyirlər, insanlar gözünü tikir ki, axır ki, tam kimlərsə hələ inanır da, güya ki, Azərbaycanın problemi müxalifətin bir araya gəlməməsindədir. Və ümidlə baxırlar ki, bugün qəşəng miting olacaq, bir partiya çıxır deyir ki, bu birgə mitingdir, o biri partiya çıxır deyir ki, bu bizim mitingdir, filan partiyanı da dəvət eləmişik. Yəni, insanlar bunları görür, analiz edir, səmimiyyət dərəcəsini qiymətləndirir. Yəni, yenə qeyd edirəm, belə məsələlərə diqqət eləmədikcə, insanlar bizdə səmimiyyət görmədikcə inanmayacaqlar və müxalifətin bugün əlində yeganə gücü xalqın etimadını qaytarmaqdır. O etimadı qaytara bilsək, biz hər şeyə nail olacağıq. Amma etimadı qaytarmasaq, yəni belə oyunlardan çətin olacaq. Tural Bey, yəni siz hesab edirsiniz ki, yəni burada problem xalqın etimadından bağlıdır, xalq üçün yeni Təbii, təbii, təbii bəy. Ancaq və ancaq. Baxın, bugün tutalım, məhsul stadionda miting elan olunur. Məhsul stadionunun, biz indi orada mitinglərin təşkilatçısı olmuşam hemen bir müddət. Və məhsul stadionu mənim hesablamama görə, bizim həmin zamanki hesablamamıza görə başdan başa dolsa 20 min civarında insan eləyir. Və bugün nə qədər də deyilsə ki, həbslər olur, filanlar olur, o aktivlər həbs olunur. Heç vaxt, məsəl üçün, birinci dəfə, ikinci dəfə mitingə gələnləri həbs eləmirlər. Bugün orada 25 min adam yığışsın. Məsəl üçün, indi ayın 30-u, 31-i miting elan ediblər. Orada 20-25 min adam yığışsın. Baxın, hakimiyyətin mövqeyi necə yumuşalacaq. Necə o dəqiqə tutalım, debatlara da hazır olacaqlar, dialoga da hazır olacaqlar, seçki məcəlləsində müzakirəyə hazır olacaqlar. Xatırlayın, 2011-ci ildə aprel ayında biz həbs olunduğumuz mitinglər, yəni o Ərəb baharının təsirindən, həmin Ərəfədə hakimiyyət qaz pullarını bağışladı, artıq bəzi demokratik addımlar atmağa başladı. Yəni, bilirsiniz, siyasətdə əsas faktor xalqdır. Sən xalqı arxava alandan sonra istənilən məsələ öz həllini tapacaq. Yəni, burada beynəlxalq qüvvələr, daxili qüvvələr, bunlar artıq ikinci plana keçəcək. Yəni, kütlə, xalq kimin arxasında olacaqsa, o da qalib gələcək. Sadəcə olaraq, bugün xalq siyasi prosesdən, baxın, bir var hakimiyyət, müxalifət və həlledici qüvvə xalqdır. Xalq bu oyundan kənarlaşdırılıb. Yəni, hakimiyyətin sistemli, ardıcıl təzyiqlərindən, hakimiyyətin düşünülmüş siyasətindən xalqı bir siyasi oyunçu kimi oyundan kənarda qoyublar. Və müxalifət, resurssuz müxalifət, bütün resurslu, pullu, polisli, əlində silahı olan hakimiyyətlə üzbəüz qalıb. Üzbəüz qalanda da təbii ki, hakimiyyət müxalifəti əzəcək. Biz çalışmalıyıq ki, xalqı bir siyasi oyunçu kimi siyasi arenaya qaytaraq və bizim yanımızda dursun. Necə ki 89-da, necə ki 2003-də. Sualımı deyərsən mən dəqiq vermədim, ona görə başa düşmədiniz, ya anlaşılmaz oldu. Buyurun bəy. Bilirsiniz mən nə demək istəyirəm? Mən demək istəyirəm ki, bu günlərim xalqın inanacağı əgər adam olsa, belə deyil, xalq inansa o adama, yəni fərqi olmayacaq da, xalqda belə deyil, qorxu falan olmayacaq, gələcək məhsulu da dolduracaq, məhsulun ətrafında qələbə meydanı, yəni eləmçi bir adam olsa, siz Bəli. deyirsiniz, yəni sırf ona bağlıdır, siz deyirsiniz hər şey. Təbii, təbii bəy. Çünki mənim üçün elədir. Yəni ən azından mənim indi özümə görə bəlli bir siyasi təcrübəm var. Yəni Mən qorxu o insanların üzərindən qalxacaq deyiz. Yəni ancaq qıraqdan belə görsən, qıraqdan görsən olur ki, yəni insanlarda total qorxu var. Yəni bunun Hey, birinci gəlin mən səbəbi size bir sual verim, xahiş edirəm cevap verin onda. Bu xalqın etimadı inamınla bağlı.
Baxın, Azərbaycanda Aşura günlərini qeyd etmək belə deyək, hardasa rəsmi qadağandır da, hamımız bilirik. Düzdür, təzyiqlər olur, o zəncir vurma mərasimləri filanlar. Hamı bilir ki, ora gedəndə polis təzyiqinə məruz qalacaq. Hamı bilir ki, ora gedəndə tam sahə müvəkkili səhərsün gələcək evinə. Hamı bilir ki, orada hansısa bir qarşı durma yarana bilər. Amma görün nə qədər insanlar gedir. Bəli, Düzdür mən ya də yox? cavab verim Bəs məsələn. Mən o o məsələ ilə bağlı insanlarda məsələn qorxu cavab verim. yoxdur. Bir də mən o məsələ ilə bağlı mən belə deyək də deyirlər ki, Azərbaycanda dini təhlükə var. Nəyə görə bu qədər insan Yox, yığışır? söhbət dini təhlükədən Yox, getmir. yox. Bax, Mən o insanlar məsələ ilə bildim. Mən inanclarına görə gəlir. Deməli, bəli. biz də insanları inandırsaq ki, sənin bu mitinglərdə iştirakın həyatını dəyişə bilər. Sənin bu mitinglərdə iştirakın sənin gələcəyini dəyişə bilər. O insan qorxaq ya qorxaqdır, cəsarətlidir. Necə olur ki, dini rituala gedəndə cəsarətli olur, siyasi aksiyaya gələndə cəsarətsiz olur? Bəli, mən Yəni onu belə bir şey deyim. yoxdur. Hökumət harda qadağa qoydusa, mən hətta inanclı insanlar belə ki, mən sizə tamam başqa bir şey deyəcəm. Harda qadağa qoydu, insanlar yürüyüş eləmədilər. Ancaq qapalı yerlərdə edirlər. Hətta mən sizə bir misal deyim. Lənkəranda, yəni ki, uzun müddət ənənəsi olan Lənkəranda hər il, yəni heç olmasa bir 100 min insan çıxırdı, yürüyüş eləyirdi. Hər tərəfi, yəni ki, yollar bağlanırdı. Və birdən bir hökumət bir dənə bu qərarı verəndən sonra 20 ilin adətini bir hökumətin qərarından sonra mən sırf onu mən o qərardan sonra mən fikrim oradaydı. Lənkərandaydı ki, görüm Aşura vaxtı çatanda insanlar yürüyüş edəcək mi? Heç kim yürüyüş eləmədi. Artıq bir 15-20 nəfər də etiraz elədiyinə görə Aşuradan qabaq bunu təşkil eləmək istəyirdilər. Onları həbs edirlər və insanlara dedilər ki, yürüyüş olmayacaq, yığışın məscidlərin həyətində. Aşuranı orada gedin. Hamı normalca şəkildə yığışdılar orada qeyd edədilər. Nə yürüyüş oldu, nə bir şey oldu. Yəni mən deməyim oldu ki, yəni bizdə hətta insanların dini, yəni ən belə deyək ki, biz müsəlman ölkəsi əhalimizin böyük əksəriyyəti müsəlman, hətta insanların dini inancına toxunanda belə insanlar yəni sakitcə bunu yola verirlər. Yəni Bəli, mən də sizin bu məktəblərdə, sual haqqında biraz belə deyək ki, hicaba naümidsiz qadağa baxın. qoydu. Bilirsiniz, mən məktəblərdə hicaba qadağa qoydu. 3000, 5000 adam buna etiraz elədi və hamı da belə də olmuş. Yəni adicə siz deyil, ən belə deyək ki, insanların inancına belə hökumət hər hansısa bir məhdudiyyət qadağa gətirəndə biz görmüşük ki, elə də böyük təpki qarşılanmır bu. Ya bəy, bu yenə qeyd edirəm, ola bilsin sizlə bizim müşahidələrimiz fərqlidir. Ola Mən bilir. Amma baxın, eyni sualı verim. Bugün müxalifətdə və böyük əksəriyyət hər birimizin evində 89-cu ildə öz millətindən olmayan Rusun, Erməninin, Ukraynalının sürdüyü tankların qarşısına çıxan insanlar var. Düzdür ya yox? Yəni hər Bəli. birimizin evində valideynlərimizdən biri odur. Amma necə olur ki, bugün tankın qarşısına çıxmağa qorxmayan insanlar bugün bir dəyənəkli polisdən qorxur? Elədir də Yox yəni bəy, bə bilirsiniz baxın, Korku bəy. həmin dönəmdə insanlar o liderlərə inanırdı, o müxalifətə inanırdı və inanırdı ki, onların o fədakarlığı nəticə verəcək, necə ki verdi. Amma bugün inanmır insanlar ona. Bugün insanlar inansa ki, bunların mitinqə çıxmağı nəticə verəcək və o lider onu aldatmayacaq, meydanda tək qoymayacaq və yaxud da onun o fədakarlığından üzərindən tutalım alver eləməyəcək, o zaman xalq çıxacaq. Mən sizə əmin edirəm, nəinki xalq çıxacaq, polis birinci xalq tərəfə keçəcək. Güya polisin güzəranı yaxşıdır. Güya polislər və yaxud da daxili qoşunlar hansı ki o xalqa qarşı çıxardılar. Güya onlar bizdən daha mı yaxşı yaşayır? Onların banklara kredit borcları yoxdur. Onların dolların oynamağına görə düşdükləri xərclər yoxdur. Onların universitetdə, məktəbdə təhsil alan uşaqları, evladları yoxdur. Yəni bilirsiniz bəy, bunlar inamla bağlıdır. Biz içimən qarışıq da müxalifət bir götürəndə xalqın etimadını itirmişik və etimadı qazanmalıyıq. Etimadı qazanmadıqca biz heç bir nəticə əldə eləməyəcəyik və valla bəhanə axtarmayaq və mən özüm üçün bunu deyirəm, xalqı ittiham eləyən siyasətçi siyasətçi deyil. Yəni əgər bir lider çıxıb deyirsə ki, biz əlimizdən gələni eləyirik, neyniyək, bu xalq çıxmır, bu xalq dəstəkləmir, bu xalqdan mübariz olmaz, bu xalq öz taleyinə biganədir, bu siyasətçi deyil bəli.
deyil mənim üçün. Yəni kimin üçünsə ola bilər. Xalqı ittiham eləyirsə o siyasətçi deyil. Sən xalqı inandıra bilməmsən, sən xalqı çıxarda bilməmsən. Necə olur ki, baxın Türkiyədə bu günə qədər dəfələrlə hərbi çevriliş olmuşdu. Baş naziri dar ağacından asmışlar. Bir insan da səs çıxmamışdı. Amma eyni Türkiyədə bir gecədə 260-a yaxın insan şəhid oldu və tankların qarşısına çıxdılar. Yəni nə oldu? Xalq birdən-birə cəsarətli oldu, birdən-birə qorxaq oldu. Yəni baxın, xalqın qarşısında gedən liderə inamından gedir. Bu həm müxalifətə aiddir, həm iqtidara aiddir. Yəni odur ki, bəy, burada sağı solu yoxdur. Xalqın etimadını itirmişik. Artıq 20 ildir eyni sözü deyə-deyə, eyni şüarları təkrar eləyə-eləyə, eyni səhvləri təkrar eləyə-eləyə etimadı itirmişik. Və salam, bunun başqa adı yoxdur. Yoxsa xalq qorxur, xalq çəkinir. Xeyr, qardaş. Xalqın, yəni istənilən bir nümayəndəsini gedin təhqir eləyin, görün o qorxacaq ya yox. Yəni bilirsiniz bu məsələlər Qubada da qorxardılar da bəy. Qubanı yandırdılar bir təhqirə görə. İsmayıllını yandırdı xalq bir təhqirə görə. Nə oldu bəs? Amma həmin Qubada, həmin İsmayıllıda səslərim oğurlanıb deyə bir nəfər də küçəyə çıxmır. Düzdür ya yox? Və yaxud da ki mən söz azadlığı istəyirəm O da deyə bir adam. insanlarda da, bəy, o da problem insanlarda da səsi oğurlanır, İnsanlarda sonra değil çıxır. be, insanlarda değil. O insanları mübarizəyə inandıra bilməyən Yani liderlərdədir, bizlərdədir. yo, hiç İnandıra bilmirik. lidersiz böyle. Biz görmüşük ki bu mesela de Arap Baharı'nda hiçbir lidersiz falansız insanlar küçüğe çıkıyorlar, değişik Abi değiller. ben necə lidersiz? Lidersiz Bak derler. size bir söz diyeyim. Ərəb Baharı demiş. Azərbaycandan Suriye'ye ne kadar insanlar getdi Suriye'de dövüşmeye? Fərq yok da hansı cəbhədə. Düzdü ya yok. Yani bu faktı. Necə Evet. olur ki o insan burada adi sahə müvəkkilinə etiraz eləyə bilmir. Amma əlinə silah alıb Suriyada döyüşür. Yəni bu insan qorxaqsa burada da qorxaq olsun. Suriyada da qorxaq olsun. Evet, Yəni burada yok, ben demək ki burada inam yoxdur. Bəy, inam yoxdur. Davaya burada inanmır, lidere inanmır, yok, nəticəyə inanmır. yani ben burada deyim de o eline silahı alıp niye gidip dövüşür? Onun dini inancı var ve o insanın belə deyək de esas Bəy, hedefi bakın, odur ki bakın, ben bakın, bak bir dinim məsələ. İnanc inancdır. Fərqi yoxdur. Dini inanc, siyasi inanc, inanc inanc. Bakın bugün mən məsəl üçün deyək, dini inancıma görə yox. Demokratiya uğrunda mübarizəyə görə hayatımın ən azı 15 ayını türmələrdə qoymuşam. Məsəl üçün deyək. Düzdür ya yox. Bəs düzdür. demokratiya uğru, demokratiya da kimin üçünsə vazgeçilməz dəyərdir də. Söhbət dini inancdan getmir. Digər dəyərlərdən də gedir. Yəni bilirsiniz inam söhbəti var. İnanmır xalq. Xalq liderlərə inanmır. Bugünkü fərqi yoxdur. Hakimiyyət, müxalifət. Siyasi liderlərə inanmır. Prosesə inanmır. Nəticəyə inanmır. İnansa bir günlük bu hakimiyyətin belə deyək ömrü var. Yox, xalq buna inanmırsa, xalq buna inanmırsa, xalq əzilir, xalq belə deyək, maaşını normal maaş almır, normal tip yox, normal təhsil yox. Xalq buna etiraz edib, yəni onun bu hala salanları birinci bunu eləməlidir. Yəni səni bu hala sal, onunla o sonraki prosesdə artıq kim olacaq, kim, yəni birinci bunun hesabını görməlidir. Xalq Ama gör, özü yəni özünə lider eləyəcəksə midir, bunu, onlar Xəyal ikinci, bəy, üçüncü. baxın, baxın. Bəy, xalq özü özünə eləyəcəksə bunu, siyasi partiyalar nəyə lazımdır? Yani siyasi Siyasi partiyalar partiyalar yok niyə be. büdcədən Siyasi partiyalar maliyyələşir? yoktu. Hamısı sıradan çıxarılıb. Yani heç yoktu ve indi söz xalqındır. Ama Bəy, eləmir. Yani ben sadece bu, size aparent lidersiz. değil eləmir. Sadece bir, size Bildim sual bəy, veriyorum ki baxın. Mən kirlerinizi düşünürəm ki, insanlara çatdırasınız. izah başa düşdüm problemdir. Baxın bəy, lidersiz hərəkət olmaz. Sərkərdəsiz qoşun olmaz. Yəni baxın, tarixə də baxın. Eyni imperiya bir imperatorun rəhbərliyi ilə dünyanın yarısını fəth edir. Həmin imperator öləndən səhərsi gün imperiya parçalanır. Demək ki, lider önəmlidir, şəxsiyyət önəmlidir. Yəni xalqı sən bırax öz başına ki, get mübarizə apar. Onda bizlər, məsələn, partiyalar niyə qeydiyyatdan keçir? Partiyalara niyə hüquqlar verilir? Partiya niyə sabah gedib parlamentə girib büdcədən maliyyələşir? Niyə mən, məsəl üçün, siyasətçi kimi hörmət görməliyəm? Yəni xalqı biz təşkilatlandırmalıyıq. Xalqı biz yön vermə. Biz derken yani siyasi partiyalar liderler ve bugün halk da bakır ki ona yön vermeli insanlar öz hayındadılar, evlatlarının hayındadılar, evlatlarını harice gönderip tahsil almağının hayındadılar, ne bileyim özlerinin meşet problemlerini hallelemeyen hayındadılar ve halk da inanmır bunlara. Deyir güya ki, bakın en çok işlenilen söz nedir? Güya bunların yerine gelen bundan farklı olacak. Eşitmemişsiniz bey bu ifadeni. Eşit.
Bunlar yiyib doyublar, bu birisilər gəlib doyana qədər. Baxın, bax, bu tezislər xalqın əsas argumentləridir. Biz bunlara ironiya ilə yanaşırıq, bu tezislərə ki, yox, gəlmişdilər gördüyü tezisi. Yəni, baxın, bu tezislər çox önəmli tezislərdir və biz nə qədər bu tezisləri o xalqın başından çıxartmasaq, bunun əksini onlara inandırmasaq, xalq bizə inanmayacaq. Xalq düşünür ki, bu gün Tural ona görə siyasətlə məşğuldur ki, gəlsin ev eşiyi alsın, maşın alsın, mülk alsın, öz şəraitini yaxşılaşdırsın. Nə qədər xalq inanmayacaq ki, Tural nəsə xalqına, millətinə, dövlətinə eləmək istəyir, mənim ardımca gəlməyəcək. İndi məsələn baxırlar ki, gənc oğlandır, danışır, yəqin ki, ev eşiyi, maşın, mülk, hakimiyyət əldə eləmək istəyir, filan əldə eləmək istəyir, ona görə can qoyur. Hansı ki, mənim işimdə o xalqı inandırım ki, yox xalqım, mən ona görə deyil, buna görə eləmək istəyirəm. Düzdür ya yox? Bugün xalq baxır ki, onu meydanlara çağıran liderin, tutalım oğlu, ayına 1500 manat tutalım məktəbdə, universitetdə təhsil alır. Necə inansın ona? Ya mənə? Mənim məsəl üçün deyək, sürdüyüm maşın 60 min manat qiyməti var və mən 20 ildə çarda işləmirəm. Məsəl üçün deyək. Mənə inanar xalq? Yəni bəy, bilirsiniz, bunları biz Ona ciddiyə inanmıyorum. almırıq. Biz baxın siz de biz de illərdir bu xalqın bu sözlərinə, bu tezislərinə ironiya ilə yanaşmışıq. Demiş ya ki, bu argument deyil falan, ama faktdır ki, bu hakimiyyət o tezislərin, o argumentlərin üzərində 25 ildir qalır. 25 ildir müxalifəti o tezislərindən gözdən salır. Düzdür ya yox bəy? Yəni niyə biz bu reallıqları görmək Tezisler istəmirik? elbette getirir yani ki ama Yəni baxın yani size bir bu sual verir. adam Ben bugün muhalefet lideri ise bey. maşın sürmemelidir. Yani ki Bey yani sürsün sürsün. Ama bakın ben durup desem ki 60 milli maşını sürüyorum ve son lotereyadan 70 uzmuşam. Hiç kim inanmayacak. Yani 21. asırdı. Google var, internet var. Hamı girir, her şeyin kıymeti var. Her şeyin yani qeydiyyatı var. Necə ki biz muhalefet olarak gidip Allah şükürün Praga'da evlerini tapırıq. Onlar da bizim tutalım harda oğlumuz neçə okuyor veya da evladımız harda hansı maşını sürür. Biz neçə milli evde yaşayırıq. Hamısını bilirlər. Yani onun da maşallah bizim internetten başka resursumuz yoktu. Onlar televizyalardan gece gündüz insanlara deyir ve insanlar da inanır. Vesselam. Odur ki bey, Aydın. senin bakın, ben prezidentliğe namizedim. Benim iki evladım var. Mesela için de. Evladımın hiçbir Azerbaycan'da değil. Ben sonra gelip Hayal Bey'e nece diyeceğim ki sen ışıklı geleceğe inan. Hayal Bey mənə deməz ki, ya bəy, sənin iki evladın var, ikisini də göndərmirsən bir Avropaya, bir Amerikaya. Belə yaxşı gələcəyi varsa evladların niyə burada deyil? Deyərsən, Sizin deməzsən yok bəy. ben yok ben yet Mən baxacağım situasiyaya, baxacağım ki sizin evlatlar, sizin mübarizənizə görə Azərbaycanda elə bir hakimiyyət var ki, belə deyək də, hər şeydir. Yəni sabahlarım sizin evlatlarınıza hər hansısa bir formada təzyiq edə bilər, yəni həbs edə bilər. Ona görə belə deyək də, Digərlərinki evlad deyil. İlkin əlbəttə o, Rüstəmzadə evlad deyil. Asil bəy, Yusifli, Seymur Həziyev evlat deyil bey. əlbəttə Məsələn, onlar, atsız qəhrəmanlar, Nardaranda 60'a yaxın insan tutulub. Onlar evlat deyil. yəni Yəni bu, bunların atası liderdi deyə. Onda bizim hakimiyyətdən fərqimiz nədir ki? Bey, Baxın, o mən dün deyirəmsə ki, Azərbaycan səhiyyəsindən yoxdur. Azərbaycan səhiyyəsi inkişaf eləyib. Və sabah grip olanda İrana qaçıramsa, onda mənə inanmazlar da. Bey, baxın, biz ben demirəm ya bu olduğumuz laf kimi düzdür. Ben sadece diyorum ki görünmədən onlar da buna esasen yani diyorlar ki bizim ben mesela o söhbətler de eləmiş ama bəy, diyorlar ki mənə bir mesela dənə onlar liderin adını təhlükə de ki, evladı həbs olunub. Yəni belə deyək də, adi insanlara göstərilən təpki ona göstərilib. Bir nəfərin adını çəkin. Necə başa Bir düşmürüm? liderin adını çəkin ki, o liderin evladına, adi insanlara, yəni İlkin Rüstəmzadə olsun, nəm digər gənc Seymur Həziyə olsun, bizim tutalım Rüfətə, Cavidə, Əhədə və digər gənclərə göstərilən təzyiqlər, həbslər onlara qarşı olsun. Baxın bəy, mən çox bölmələrdə olmuşam, həbs olunmuşam və o bölmələrdə liderlərin yaxınlarına da münasibəti görmüşəm. Adi bizim kimi insanlara da münasibəti görmüşəm. Odur ki bəy, bu Yani argument deyirsiniz deyil. onlara Baxın, münasibet daha yaxşı olur bey. Liderlerin yakınlarına daha yaxşı Təbii münasibet. ki daha yaxşı olur, daha fərqli olur. Bunu bilmiyorum. Baxın da bəy, baxın bəy, çox uzağa getməyin. Yaxın keçmişimizi analiz edin və baxın liderlər dediyimiz insanların evlatlarının neçəsi təzyiqlərə məruz qalıb və yaxud da neçə dənə sadə insanların, bərbərin, nə bilim, aşbazın, sürücünün neçə evladı təzyiqlərə məruz qalıb. Yəni bilirsiniz, biz olduğumuz kimi görünmədən və göründüyümüz kimi olmadan xalq bizə inanmayacaq. Bu bəsitdir, adidir. Bu qədərdir. Yəni
Fərqli olmaz. Necə ki hakimiyyət, biz də hakimiyyətin mini, baxın, adi bir şey deyim. Partiyada rəhbərlik dəyişir və yeni rəhbərlik gələn kimi fəaliyyətinə baxmadan, keçmişinə baxmadan, mübarizə tarixinə baxmadan, ona qarşı olan bütün insanlara qarşı başlayır total təzyiqlər eləməyə partiya daxili. Deməli, bu insan sabah dövlət başına gələndə də artıq bu gün partiyadan qovursa, sabah polislə tutacaq. Yəni Siz bu öz insanlar da keçmiş partiyanız vardı deyirsiniz de yəqin bunu. olsun bizim keçmiş partiya, olsun digər, məsəl üçün digərlərini götürək. Razi Nurullayev dünənə qədər kimin muavini idi bəy? Mənim muavinim idi. Evet. O Yəni bəy, tam. bax, bugün deputatlığa 8, üzr istəyirəm, prezidentliyə 8 namizəd var. Düzdür ya yox? Baxın, o Evet. 8 namizəddən neçəsi zamanında müxalifətdə olub. Hərəkatdan çıxıb. Hakimiyyət sonra bir dartıb çıxarıb. Hakimiyyət yəni ələ alıb da Bəy, indi yəni. xalqa da sonra deyirsiniz, xalq deyir ki, qardaş, bu günə qədər görürəm ki, hakimiyyət ala ala gəldi, səni də alacaq. Ha Yəni yox xalqı yox. niyə qınayırıq o zaman? Xalq neynəsin? Bağırır ki, qardaş, dünən bu söydüyü dəyərləri bu gün tərifləyir. Bu gün təriflədiyi dəyərləri sabah söyür. Yəni xalq neynəsin? Xalq insanlar tanımır artıq. Yəni Tural Bey bu aydındır bu. Biz bir dediğime gəlmişsiniz nəticədə. Türkiye barədə istəyərdim danışaq. Yəni biz partiya sədri kimi istəyərdim siz Türkiyədə baş verən bu son zamanlarda hadisələrə münasibət bildirəsiniz. Xüsusilə də Türkiyənin Afrin əməliyyatını. Yəni buna sizin münasibətiniz necədir? Bilirsiniz bəy, Türkiyə axır ki uzun illərdən sonra öz tarixi, regiondakı tarixi məsuliyyətlərini üstlənməyə başladı. Çünki heç kimə sirr deyil ki, bu gün Türkiyənin yerləşdiyi ərazi Yaxın Şərq zamanında Osmanlı imperiyası altında elə həmin bugünkü Türklərin, Türkiyə dediyimiz dövlətin nəzarətində olub. Nə zaman ki Osmanlı oradan çıxdı, oralarda bax bugünkü fitnə, fəsad bu günə qədər davam edir. Və Türkiyənin ən təbii haqqıdır ki, öz sərhəddində 30 mindən artıq Amerika tərəfindən silahlandırılmış terror təşkilatına qarşı əməliyyat eləsin. Baxın, bugün Afrində əməliyyatlar keçirilir və məlum olur ki, səngərlər qazırlar. Yerin 10 metr altında. Adama deyərlər, bu səngərlər nəyə lazım idi? Bugün baxın, Amerika 10 min kilometr okeano tərəfindən gəlir, Suriyada mövqelər qurur, bazalar qurur. Ancaq Türkiyə Afrinə girəndə içi biz qarışıq, bizim bəzi demokratlar Türkiyənin Suriyada nə işi var deyir. Yəni Kubanı məsəl 61-ci ildə Karib böhranı deyilən bir məsələ oldu. Amerika Kubaya 24 saat vaxt qoydu ki, oradan nüvə başlıqlarını çıxartmasan sənin əraziyə hücum eləyəcəm və belə deyək, işğal eləyəcəm səni. Və bəs bu gün Türkiyə niyə öz sərhədlərini qorumasın? Bu gün Türkiyədə 30 min insanın ölümündə ittiham olunan Abdullah Öcalan'ın şəkillərini başı üzərinə asan bir ordu varsa, Türkiyə niyə bunu eləməməlidir? Və Türkiyə gözəl nümunə qoyur həm bizə, həm digər haqqı yiyilən dövlətlərə. Baxın, bu gün Türkiyə bizim üçün də bir presedent yaradır. Necə ki Türkiyə öz qonşu dövlətində öz sərhədlərinin təhlükəsizliyi üçün hərbi əməliyyatlar eləyirsə, bu beynəlxalq bir presedent yaradır bizə də ki, biz öz torpağımızda, Qarabağda antiterror əməliyyatı eləyək. Nəinki Qarabağda, yəni zamanında SSRİ dönəmində bizdən alınan torpaqlarda belə belə deyə antiterror əməliyyatı eləyə. Bugün Rusiyanın deyir ki, Krım ilhaq eləyib. Yaxşı, bizim de ilhaq olunan torpaqlar var axı. Borçalımız, Zəngəzurumuz, Mehrimiz, Dərbəndimiz. Biz niyə bunların söhbətini eləməyək? Biz əksinə nümunə, Türkiyənin bu hərəkətindən nümunə götürməliyik və özümüzün torpaqlarımızı azad eləməyə hazır olmalıyıq. Odur ki, Türkiyənin həm hərbisinin, həm siyasi baxımdan regionda möhkəmlənməsinin bizə xeyrindən başqa bir şey yoxdur. Odur ki, Türkiyə nə qədər güclü olsa, nə qədər qüvvətli olsa, söz sahibi olsa, Azərbaycan da bir o qədər güclü olacaq, söz sahibi olacaq. Ötürü belə deyək də, burada bir məsələ var, yəni mənim diqqətimi cəlb edir. Mən də bu məsələ izləyirdim və Türkiyə prezidenti dəfələrlə açıqlamasını bildirib ki, yəni biz orada əməliyyatları bitirəndən sonra ordunu çəkəcəyik oradan. Ordunu çəkəcəyik oradan və belə deyək, əgər bu ordu oradan çəkiləcəksə, yenə də eyni vəziyyət yaranacaq. Yəni bəzi mən baxmışam Türk tənqidçilərini, bu əməliyyat tənqidçilər, sırf Türkiyədəki tənqidçilər. Onlar bildirirlər ki, yəni ordu çəkiləcək, yenidən ora bir şey yığılacaq və
Erdoğan yenə də gələcəkdə belə deyək də, bundan kart kimi istifadə edə bilər, seçki qabağı vəziyyəti gərginləşəndə nəsə belə şeylər edə bilər. Yəni, əgər girmisənsə ora ən azı sülh məramı Turab, eşidirsiniz məni? Bəli, sizdən nəsə deyəsən problem var internetinizdə. Sualını eşidə Bəli, ki, yəni Türkiyə giribsə niyə çıxır? bildiniz? Bəli, niyə çıxır? Yəni ki, o çıxandan sonra o Kürt orada yəni yetərincə insan var, yəni Kürt əhalisi var. Onu bir neçə belə deyək də, müddətin içində yenə də orada ordu yığıb, yenə də ondan iki qat da çox həmin əraziləri götürə bilərlər Məncə onların. bilirsiniz, bu Türk ordusunun ora girməsi və oradan çıxması məsələsinə siz çox texniki yanaşırsınız. Yəni əgər bir dövlət hardasa şəhid veribsə, o ərazinin təmizlənməsinə bəlli miqdarda maliyyə sərf eləyibsə, o heç kimə sirr deyil ki, o ordu oradan çıxdıqdan sonra belə həmin dövlətin siyasi təsiri orada qalır. Necə ki, bugün İraqda Amerikanın təsiri var, necə ki, Əfqanıstanda Amerikanın təsiri var, necə ki, digər tutalım Koreyada zamanında tutalım həmin əməliyyatlar olmuşdu, bugün təsiri var, digər dövlətlərdə elə də Türkiyə. Burada yəni biz yenidən velosiped kəşf eləməyə ehtiyac yoxdur. Türkiyə girəcək, orada stabilliyi təmin eləyəcək. Orada belə deyək, hüquq mühafizə orqanlarının, silahlı qüvvələrin təşkilatlanmasına, möhkəmlənməsinə yardımını verəcək, töhfələrini verəcək və oranın yerli xalqa, yerli insanlara, yəni teroristlərə yox, yerli icmaya təhvil verəndən sonra çıxacaq. Eyni məntiqlə sualı Amerikaya da vermək olardı ki, sən Əfqanıstandan çıxacaqdınsa niyə gəlib girirdin Əfqanıstana? Düzdür ya yox? Eyni sualı Rusiyaya da vermək olar ki, sən tutalım Vyetnam'a və yaxud da ki digər bölgələrə çıxacaqdınsa niyə qoşun yeridirdin? Bu bilirsiniz və dünya siyasətində bitmiş məsələdir. Daha çox tavtologiyadır bu Yəni məsələlər. deyirsiniz ki, Türkiyənin orada belə deyək nüfuzu qalacaq. Yəni Türkiyə orada Təbii bəy, təbii, nüfuzu da qalacaq. Baxın, bugün Türkiyədə 3 milyona yaxın Suriyalı var. Artıq 5 ildən 5-6 ildir ki onlar Türkiyə ərazisində yaşayırlar. Artıq 3 milyon Suriyalının hardasa 2 milyon, 3 milyonuna yaxını da Türkçə danışır, Türkçə bilir. Türkiyənin bayrağını tanıyır, himnini tanıyır, onun mədəniyyətinə bələddir, yaşayışına bələddir və bu 3 milyon Suriyalı istər istəməz sabah belə deyək, Türkiyəyə qarşı bir simpatiya duyacaq öz vətəninə qayıdanda. Necə ki bu gündə hələ baxmayaraq ki 25 ildir biz müstəqilik, ruslara simpatiya duran simpatiya duyan hakimiyyət nümayəndələrimiz var. Öz dilində danışa bilməyib rus dilində gözəl danışan baş nazirimiz varsa, elə də Türkiyənin belə deyək, Türkçə gözəl bilən Suriyalılar olanda avtomatik orada onların təsir imkanları olacaq. Oldu Tural Bey. Çok sağ olun. Mən Verilişe təşəkkür katıldığınıza edirəm teşekkür bəy, ederim. minnətdaram şərait üçün. Allah sizin de işinizi avam diləsin. Bir daha minnətdaram hər kəsə. Sağ olun. Teşekkürler. Sağ olun. Sağ olun.